Hayatımda elə bir dönem oldu ki, elə bir şey gördüm ki, dedim ki, məni artık bu hayatta heç kim evlendirə bilməz. Bilsən, yad səni niyə incitsin ki? Və yaxud yadın səni incitməyi canını acıtmaz. Yad yox. Aman, o sevdiğin, değer verdiğin, canını belə deyək də, uğruna fəda etdiğin insanlar sənin canını acıtanda deyirsən ki, canımı acıta bilir bu mənim. Mən də onun qarşılığında ona göstərməliyəm ki, mən travma almadım. Mən yaşayıram, ayaqdayam. Ama aslında bilirsiniz necədir, yara qabıq qoyur. Biraz belə toxunanda o qanıyır. Canımı acıdan insanlarla heç qarşılaşdım ama mənə bu sualı sənə efirdə soruşdum. O indi bağışda bir cavab verməyə bilərsən. Yox, estağfurullah, o nə deməkdir? Yox, canımı acıdan insanlarla qarşılaşdım deyərkən mənim sahəm elə bir sahədir ki, istesem de istemesem de onlar beni görecek. Seni görecekler. Yani beni mütləq görecekler. En az etkiler. Ve benim en güzel her zaman deyirəm ki, qisas hissi mende, yani yenə deyirəm, olmayıb. Benim qisasım yaşamağımdır, ayakta kalmağımdır. Çünkü doğrudan da çok çetin dönemlerden geçtim. Ve evladımı bugün xoşbəxt böyütməyimdir. Heç bir tərəfə, yəni onun nifrət hissindən böyütmədim mən. Çox işıqlı uşaqdır. Çünki o evlatlar bizdən xahiş etmir ki, məni dünyaya gətirir. Sən onu dünyaya gətirirsən isə, ən azından vətənə, belə deyək də, bir psixologiyası yerində olan bir birey, şəxsiyyət gətirməlisən. Ona görə də bugün mənim evladım çox xoşbəxtdir. Mən bir söz deyəcəm siz Ayanla bağlı. Təbii ki, səhnəyə ilk gəlişində biz nə, kimlər gördük, gəldilər, getdilər, unuduldu, gəldi, olub da indi. Çoxuna da dəstək olub, sponsoru da olanlar olub, tapşıranlar da olub, olub da gəlib bir hamı da indi bu sir deyil. İlanım, mənə frəzən gəlib tapşıran olmadı. Ancaq çırmaqladım. Bir dönəm ki var, o dönəmdən sonra yalnız Ayan özü ətrafında elə gözəl bir əhatə toplamışdır ki, Ayan, mən səni, mənə kimsə heç vaxt demir ki, Ayanı dəvət elə fəyaxtı ki, nə? Yəni, hansı dönəmdən sonra deyirəm, ana olandan sonra?